Azərbaycanın 59 rayonunda izbi sığorta xidməti tətbiq edilir. Aprelin 1-dən isə qalan bölgələrdə, o cümlədən Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu ərazisində icbari tibbi xidmətin tətbiqinə başlanılacaq. Bugünə qədər tibb müəssisələrinə müraciətlərin çoxu tibbi müayinə, qan dövranı sistemi, endokrin sistemi xəstəlikləri, maddələr mübadiləsi və qidalanma pozğunluğu, həzm, sidik, cinsiyyət, tənəffüs, sümük, əzələ sisteminin və birləşdirici toxumanın xəstəlikləri, habelə gözün və gözün əlavə aparatının xəstəlikləri, sinir sistemi xəstəlikləri, mamalıq və ginekologiya ilə bağlı olub. İcbari tibbi sığorta vətəndaş tərəfindən tam ödənişsiz əldə olunması üçün tətbiq olunan sistemdir. Bu, tibb sektorunun yeni maliyyələşmə metodudur. Əvvəllər Azərbaycanda səhiyyə sistemi dövlət büdcəsinə maliyyələşirdi. İcbari tibbi sığorta sisteminin formalaşmasından sonra tibb müəssisələri ödənişləri icbari tibbi sığorta üzrə dövlət agentliyindən və digər mənbələrdən əldə edir. Bu sistemin tətbiqi həm də maliyyə məhdudiyyətinin qarşısının alınması və tibb sektorunu daha yaxşı inkişafa motivasiya etmək üçün hesablanıb. Məqsəd tibb xidmətləri vətəndaşlar üçün əlçatan etməkdir. Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu ərazisində aprelin 1-dən tətbiq olunacaq icbari tibbi xidmət zamanı vətəndaşların istifadə edə biləcəyi xidmətlərin bir hissəsini təqdim edirik. Yoluxucu xəstəliklər mənbəyində xəstə ilə təmasda olan şəxslər arasında profilaktik müayinələrin aparılması və ya ehtiyac yaranarsa müvafiq ixtisas həkimlə göndərişlər verilməsi, uroloqun müayinəsi, UCM ilə ginekoloq müayinəsi, UCM ilə göz yaşı kanalının açılması, uşaqlarda doğuşa əllə yardım, normal doğuş klassik qeysəriyyə kəsiyi əməliyyatı, epilepsiya əməliyyatı, materialın müayinəsi, onurğa beyni strukturlarında digər bərpa xarakterli və plastik əməliyyatlar, qaraciyər koması ilə ağırlaşan A hepatiti qaraciyər koması baş vermədən müşahid olunan delta amilli kəskin B hepatiti, boyun şöbəsinin fəqərələrarası disklərinin radikulopatiya və ilə zədələnməsi, fəqərə sınığının bərpası, İnsulindən asılı şəkərli diabet, koma ilə yumurtalıqlarda aparılan diagnostik prosedurlar, sünnət, döl və yeni doğulmuşun ananın alkoqollu içkilərdən istifadə etməsi ilə qədər zədələnmələri, ürək qapağı protezi ilə bağlı mexaniki mənşəli ağırlaşma, uşaqlıq, gənclik və presenil katarakatta.